Salam dostlar, Futbol TV kanalına hamınız xoş gəlmisiniz. Mən Nahid. Videoya keçməzdən əvvəl kanala abunə olsanız və videoya like atsəniz çox sevinərəm. İndi isə gəlin videoya keçək. Vüsul İskəndərli rəsmi olaraq Keçi Örən Gücü klubunda 26 yaşlı yarım müdafiəçi Türkiyə 1-ci Liqa təmsilçisi ilə 3 illik müqavilə imzalayıb. Klubun forması və sponsor dəyişdiyindən hələ ki transfer açıqlanmır, amma yaxın günlərdə açıqlanacaq. Bunu Vişoq Şəhəndərli özü deyib. Mətbuatda yalan xəbərlərə görə Hatəm Bənərfa Qarabağda çıxış edə bilər. Hatəm Fransanın Bordeaux klubunda çıxış edir və klubu ilə müqavilə müddəti başa çatıb. 34 yaşlı yarım müdafiəçi hazırda azad agentdir. Türkiyənin Hatayspor klubu millimizin və neftinin hücumçusu Nəmi Gəlesqarovu heyətinə qatmaq istəyir. Futbolçunun qiymətinin 500 min dollar olduğu bildirilir. Neftçi haqqında bu gün daha bir iddia ortaya atılıb. Şayelərə görə Səlahət Ağayevin komandadan ayrılacağı təqdirdə Sumqayıtın qapıcıı Aydin Bayramov transfer ediləcək. Qeyd edək ki, bir müddət bundan öncə Samir Abbasov qapıcı mövqeyinə yeni transfer olacağını söyləmişdi. Neftçi müdafiə xəttini gücləndirmək niyyətindədir. Ağqaralar Sportinqin 34 yaşlı müdafiəçisi Vitorina Antunesini heyətinə qatmaq istəyir. Neftçinin transfer etmək istədiyi növbəti futbolçu Cavid İmamverdiyevdir. Paytaxt təmsilçisi Sumqayıtə təklif göndərməyə hazırlaşır. Samir Abbasov şəxsən özü oyunçunun transfer olmasını istəyir. Filip Ozobić Qarağaçda xoşbəxt deyil. Xorvatiyalı yarım müdafiəçi komandadan ayrılmaq istəyir. Əgər bu hal baş verərsə, o Azərbaycan milli komandasının şərəfini qorumaqdan da imtina edəcək. Sumqayıtın futbolçusu Murad Xacayev gələn mövsümdən karyerasını Ukraynıda davam etdirəcək. 23 yaşlı yarım müdafiəçi Premyer Liqa təmsilçisi Zarya ilə razılığa gəlib. Türkiyənin Çaykur Rizespor klubu Anatoli Nuriyev heyətinə qatmaq istəyir. Bu barədə Türkiyədən futbol verlişinə açıqlamasında Çaykur Rizesporun baş məğdisi Bülent Uygun açıqlayıb. Qeyd edək ki, millimizin üzvü Ukraynıdan minaydan ayrılıb O hazırda azad agentdir. Qarabağ Niderlandın Herenwen klubunun yarım müdafiəçisi Tibor Halilovici icarəyə götürmək istəyir. Dostlar, bir transfer xəbərləri videosunun sonuna da gəlib çatdıq. Kanala abunə olsanız və videoya layıqatsanız like çox sevinərəm. Gələcək videolarda görəkənədək. Sağ olun.